var menden izleyicisi özür istedim onların karşısında. Asad Kanyan'dan özür istedim, yoldaşından özür istedim. Böyle özür kabul olunmaz ki. Sen ver. Ha? Sen ver, seni sevirəm. Gözüm bu da aktarır, sen yoksan sen ver. Bu gün senin üçündür, senin üçün almışam, sen ver. Gel bu da seni gözlüyorum. Bu gül senin için almışım. Bu gül bizim birleşmek içindir. Tarihe düşecek. Barışmak için. Zuhar'ım elim bu da benim kolyası yok. Buradan el çekmeyeceğim. Barışmak için bu da galiba sağlık edeceğim. Valla ben bilmiyorum sen hansı tarihe düşeceksin ama TikTok'un tarihine 100% düşeceksin. Ben buna eminim yani. Sana ver buradan sağ çıkış edelim. Şuağımız var, geleceğimiz var. Sürü yolundan gel barışaq. O vaxtı ifade edilmişim. Gel ifade edilebilirim. Eyleş, eyleş, eyleş. Zahir müəllim, bugündən sonra mənə başlayıram ki, bu insanın bu qədər jestindən sonra dəmirdir, poladdır, nə bilim mən, ağacdır. Əriyər mi? Yəni, yox, elə heç nə olmayacaq o heç. Amma bunu demək istəyirəm ki, bugündən sonra bizə nə olacaq? O kişilərin, deyək ki də, özünə bir kişi deyənlərin, o dağda gedib qar tapmayanların, meşədə gedib ağac tapmayanların, çaylağa gidip daş tapmayanların axırıdır. En axırın sözü budur. Bugündən sonra kişiler hele bununla da battı. Niye? Vəssalam. Ne niyəsin dedi de. Da bundan güzel ne olur? Yani hoşunuz gelmedi jestinden? Yok benim hoşum gelmek gelmem. Mən bağışlar məni yoldaşım məndən boşanmır. Mən ərzə verib yoldaşımdan boşanmıram. Söhbət insan taliyindən gedir. 4 dəfə 4 gündür biz ancaq düşmüşük bu adamın üstünə. Bu da getdikcə o xırda pul kimi xırdalanır. Bizlə bir tövlük saxlama, kişilər bir özünə də, özünə. Vazimən belə düşünür yoxsa, ümumiyyətlə, necə düşünürsünüz? Sağ atalarda gözəl bir söz var, kişikdən xətadır, böyükdən əta. Hə, bu cavan xəta eləyib, səhv eləyib. Yəni, bilirsən, gərək üzgöz olanda da barışmağa yer qoyasan. Çox güman ki, yer qoymayıbdı. Mən orada kadrlarda baxdım, qaynanatının əsəbinə, həyat yoldaşının əsəbinə. Amma mən nə Sənubəri, yəni onun yoldaşı. Həyat yoldaşını, nə də onun özünü o qədər düşünmürəm, nə qədər ki, evladını uşağı, düşünürəm. Uşağı, bəli. Çünki o evlad hansı bir valideynsizsə qalacaqsa, o artıq cəmiyyətdə, gələcəkdə o... Əsəbi olacaq da, azlobinli, ruslar deyirlər ona azlobinli. O həmişə, bilirsən, içində bir kin olacaq, bir küdurət olacaq. Çünki atay olmayıb yanında, ya ana olmayıb yanında. Hissli də, belə. Ay, sağ ol. Ona görə də mənə belə gəlir ki, mənə belə gəlir ki, olub da, mənə belə gəlir ki, hələ ki bunlar... Sənət təqdim eləməyiblər, boşanmaya... Amma Sənubər deyəsən dedi ki, mən alimenti də istəmirəm, bərzi yuxuda əl çək məndən dedi deyəsən. Hə? Belə bir şey söylədi, hə? Zanım, mən biraz başqa cür dedik, yumuşatmam məzunda. Bu gün qadın günüdür, qarşı tərəfdə var, orada oturub evdə və s. Hər halda bu televiziyaya baxır, yüksək səviyyədə. Mən bir qoşunda canlıya. Bəli, yəni söhbət nədən gəlir? Tak ki ona jest eləmək lazımdır, ona jest eləsin. Bunlar bam başqa məsələ. Sadəcə olaraq mən də özümü o cinsə hesab edirəm, o da mənim cinsimdən, düzdürmü? Mən özümü belə çox qərib hiss edirəm. Mən çox qərib. O qədər yazıq hiss edirəm ki, bəlkə də mənə baxıb bacım kətdəki 70 yaşında bu bacım indi də var mənim. Niyə? Yəni üzrsən mən. Yəni əvəzə görə? Mən açıq danışıram. Biraz əvəzə görə yox, əvəz bütün bizim gedən o yolları yox, cığırları da bağladı. Bugündən sonra bağışlar mən, bundan törənən adam, sabah uşaq, kimlərsə nə götürəcək Zahur müəllim? Yolda biz qadına söz deyəndə deyəcək siz gedin əvəzin yanına. Bax budur. Mən, yaxşı, bax siz öz sevginizi etiraf eləyəndə xanımınıza. Mən öz sevginizi etiraf eləyəndə elə gözəl etirafdır ki, 30 ildə bir yerdə bir... Yox, necə eləmişsiniz? Siz üçün onu qarşıda diş çövməmişsiniz. Heç yavaşca avtobusda tanış olun, hörmətli avtobusda getmişik, bir yerdə oxumuşuq, al təhsil, hörmətli avtobus, bəli. O avtobus ona görə hörmətli idi ki, bəli. Yox, ümumiyyətlə, siz necə olubdur? Bax, məsələn, bir bəy xanımına qarşı, əgər
hörmət, izzət olaraq dizini yerə qoyursa, gentleman kimi burada bir kəlmə smarıcını göndərirsə, çünki onun yeganə ünvanı buradan göndərməkdir. Aizan mədə, bu cümlədə mübtada xəbər deyil ki, bunun halın şəkilçisi olsun. Yox, məsələn, biz gündə səhərdən axşama kimi saytlarda görürük ki, oğlan dizini qoyduğu yerə qız üçün belə deyək də, qutunu açdı ki, mən səndən evlənmək istəyirəm. Ticarət mərkəzində eləyir, havalimanında eləyir, biri təyyarədə eləyir, biri restoranda eləyir, biri toyda eləyir. Bu da verilişdə eləyir də, yəni nətər olur ki, restoranda, toyda, kafedə, nə bilim, dənizin qırağında, targovuda, mağazanın içərisində, maşının içində, avtobusun içində, təyyarənin içində eləmək qəbahət deyil. O da milyonlar baxır da sosial şəbəkədə. Bu da cəmaatın gözünün qabağında eləyir də, deyir ki, qadınım, mən səni sevirəm. Başıma dönüm mən. Bu sel gələndən sonra təzindən körpü dişmək kimi lazımdır. Sel gəlib keçdi, 3-4 gündür var. 4 gündür. Mən buna dedim, get ekrana çıxanda, hörmətli qadının qabağında, istəyirsən ayağı qoy, istəyirsən başıqı qoy, istəyirsən neynirsən, bir dəfə üzrürsə, qəşəng. O qadın 4 dəfə deyir ki, get səndən mənə kişi olmaz. Öyə də deyil, əl yox, əl yox. Yox, bundan əvvəl kimisə qızını almağa gedəndə 50 dəfə qapıdan qaytarırdılar ki, yer çıx get vermirəm. Siz də elə gəlin, normal qadın qapısına bir dəfə gedər, uzaqbaşı 2 dəfə. Yox, elə deyil, elə adamlar var ki, aylarla, illərlə gedib qapısını döyüb, onu almaqdan ötürü vermirəm. Onu da biz bilməmişik, müəllim, onu da bilməmişik, o danışıqlar başqa senaryolar yazılıb. Oradan götürün, elə rəmək. Bəli, senaryolar yazılıb. Getmişib, gedirlər normal qadını bir dəfə, 2 dəfə, 7 dəfə. Bax, burada xanımlar var da, hər hansı birinizə belə bir müraciət olsaydı əriniz tərəfindən pis qəbul eləyərdiniz, normal qəbul eləməzdiniz, nətər qəbul eləyərdiniz? Yaxşı qəbul eləyərdim, Zavur bəy. Amma o qızın qəlbi, bir qadının qəlbini bir kişi qırırsa, şəxsən mən də bağışlamaram o kişini. Yəni, yaşamışam, qəlbimi məsafə saxla ki, mənim könlümü yaralama, ki, üz yerin olsun barışmağa, o həddə çatdırma. Yox, neyiniyib, ona xəyanət eləməyib. Amma nə bilim, o qadın biraz başqa cür danışırıq. Ona döyməyibdir, əli əzilən bu, kəsilən bu, əli şikəs qalan bu. Yəni, neyiniyib ki, o qadına qarşı? Amma onun o dizini atıb yerə jest eləməyi mənim şəxsən bir qadın olaraq xoşuma gəldi. Gəldi. Bəli, xoşuma gəldi. Hansı qadınların xoşuna gəldi, bir əlini qaldırsın. Sizin də xoşunuza gəldi. Hər yerdə evlilik olur. Hər şey bu proqrama niyə belə baxırlar ki, bu proqramda əvəz qardaş durub, məsəl üçün, müraciət eləyir. O ayıblıq bir şey deyil ki, sevgini müraciət eləyir. Niyə hər yerdə ayıb deyil, amma bizim nəsərdə müraciət eləmək ayıbdır. Hər kəs öz ölüsün deyə bağlayır. Hər kəs öz ölüsün deyə bağlayır, ölü öləndə. Rəhmətli bacım heç kəsi yox idi, bir dedi, ana dedi, özü ora bura vurma dedi, öləndə baxarsan. Bir saat çox yox, yarım saat, və salam. Mən bircə şey deyim. Sənə qurban, mənim qardaşım, qadın nə üçün yaranıb? Qadın ona görə yaranıb ki... Sevilmək üçün. Sevilmək üçün, eyni zamanda səhv bıraxıbsansa, bəli, sən o qadının qarşısında diz çökməlisən. Bir də bir şey var, bayaqları bir fraz işlətdin, qadının qapısına bir dəfə, iki dəfə, yaxşı qadının qapısına 10 illərlə gedərlər. Çünki qadındır, əsli var, kökü var. Ay müəllim, sən Allah bizi biyabirləmə, başı oynayın, aqsaqlı adamsan. Atam, sən... Ay ki, qadının qapısı nədir, qoyun otarmaq da ki, gündə nobada gedir. Ay atam, elə baxın, sevgisi olmaq, sevgisin axıra qədər getməlidir də, yarım çıx qoyuna deyil ki. Ömür boyu ataların da misalı var ki, qızıldır, gümüşdür, sonra sülüşdür, və salam. Bəzilərimiz ona qınayırıq, bəzilərimiz ona gülür, bəzilərimizin ona, bəlkə də bu sözü deməməliyəm, amma olana dilimə gətirmək düzgünlükdür. Bəlkə bəzilərimiz ona yazığı gəlir. Mən, Zor müəllim, hesab edirəm ki, 10 barmağın onu da eyni ölçüdə olmadığı kimi, bütün insanların talihi eyni olmadığı kimi, bütün insanlar da eyni şeydən xoşlanmaya bilir. Məsəl üçün. Mən burada bizim gözəl Anar müəllim danışdı, gözəl illərin həyatın qoymuş sənətkarımız danışdı, o qınadı, o dedi ki, yox, qadın sevilməlidir. Mən qadın prizmasından buna baxmalıyam. Hər qadın yanında əylən, yüzlərlə, milyonlarla insanın qarşısında düz çökən kişini sevmir. Müəyyən qadınlar da var ki, onu sevir. Nəzərə alsaq ki, bu onun əridir.
İstəyir əri olmur belə kim olursa olsun. Yo, lütfən. Əridirsə. Lütfən. Yo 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 yo. Bu onun əridir. Övladının atasıdır. Misal üçün mən bax xanımam, düzdürmü? Mən dünyaya vəkil olmadan öncə, hüquq ixtisasını seçmədən öncə xanım gəlmişəm. Mən öz həyat yoldaşımı milyonlarla insanın qabağında yox, yüzlərlə insanın qabağında da diz çökməsinə yol vermərəm. Qoymaram. Bəs biz də bunu deyirik də, eləməsin də o. Onun o xanımı da görünür ki, baxın. Bunlar, bunların öz stereotipləri var, bunların öz həyat tərzləri var. Bunlar Zaur deyil, bunlar Gülnar deyil, bunlar Anar deyil və s. və s. və s. Bunların öz həyat tərzi var. Bu insan özünü bu cür əfv etdirmək istəyir. Yəni? O insan da yanında söykənə biləcək bir kişi, sözü söz, zəhimli bir yanında kişi istəyir. O istəmir ki, o gündə bir mövqəyə düşsün. O istəmir gündə bir, bugün dalaşsın, sabah özür istəsin. Dünənlər orada qarınasını, baltını sürüyür, onlara hücum eləyir. Bugünlər efirdən o bayramı təbrik eləyir, bilirsiniz? Bu insanlara deyirlər, niyə adekvat insan? Əgər mənlə razısızsa, ay xanımlar, xayiş eləm bildirin. Ya siz hər şeyə əl çaldınız, nə oldu bu? Çünki mən bayaq ki fikirə də əl çaldınız, indi ki fikirə də əl çaldınız. Vahid müəllim deyir əl çalırsınız, anam mən deyir əl çalırsınız. O xanım oxumamış ola bilər. O xanım iş güc sahibi olmaya bilər. O xanım paytaxtda yaşamaya bilər. Amma hiss olunur ki, o yanında güclü bir insan istəyir. Və bu onun ən birbaşa haqqıdır. Və ona sağ ol ki... Baxın, baxın Gülnar xanım, Gülnar xanım, çox üzr istəyir. Gülnar xanım, bu nə gözəl, bu nə gözəl fikirdir. Yox, mən buradan o qıza çox sağ ol demək istəyirəm. Niyə? Niyə bunu alçaltdığına görə? Xeyr, o insan bunu alçaltmır. O insan deyir ki... Özüvü alçaldıq, bu məsələyə nöqtə qoy. Səndən istədiyim o 3000 aliment idi, onu da istəmirəm. O sağ olsun ki, bu oğlanın cavanlığını əlindən almır. O sağ olsun ki, bunu qapısında ər kimi yox, başqa prizmada saxlamır. O sağ olsun ki, bu oğlana deyir ki, get, özüvü çarə qıl. Sağ olsun, gəncliyini də əlindən alıb. Gələcəyini istəyirəm, yoldaşım gələcəyim üçün. Yox, yox, siz düz deyirsiniz, sizin dediyinizdə böyük həqiqət var. Ümumiyyətlə, mən həmişə bunu deyirəm. Qadın həyat yoldaşını bilirsiniz necə görmək istəyir? Aşağıdan yuxarı öz həyat yoldaşına baxmaq istəyir. Yuxarıdan aşağı yox. Amma, burada ortada evlat olduğuna görə... Tamam, mən sizlə razılaşıram. Qalxın ayağa. Siz də qalxın ayağa. Sən də qalx ayağa. Sən. Qalxın, siz ikiniz də qalxın ayağa. Şiddət görmüş qadınlardır. Ərlərinə altdan yuxarı baxan qadınlar. Belə istəyirsiniz? 8 ildir balasının üzünü görmür. 2 dənə uşağı var, əri deyir ki, biri mənim deyil. Get ginən analiz ver ginən. Yarı yolda qoyub çıxıb gedibdir əri. Yarı yolda qoyub çıxıb gedib. Bir qız uşağı özündədir, bir uşaq da haradasa qoyubdur. Könül xanım. Hansıdır Könül xanım? Köklükdən əziyyət çəkən könlümüz buradadırmı? Baxın, bir ailə qurdu, o da yarım qaldı həyatı. Hanı yoldaşın? Yuxarıdan belə baxdığımız ərlərdir bu da. Belə olmasını istəyirik. Zavr, onlar... Hansının əri gəlib qapısını döyüb sizə yalvarıb ki, gəl barışaq? Hansınızın həyat yoldaşı bir dəfə gəlib qapınıza ki, balamızın xatirinə, gəl sənlə barışaq, gəl söhbət eləyək, gəl bir barışaq, bir kişi öz qadınına... Yaşadığı heç elə kişilər var ki, 3 günlük, 5 günlük üzr istəyirəm ifadəmə görə, münasibət qurur kimdənsə, ona bir adam gözün üstə qaşın var deyə bilməz. Bir kişi qadınına əgər deyirsə ki, mən o uşağı bilmirəm, gedək DNT eləyək. Budur mu kişilik? Düz, xeyr. Budur kişilik, odur kişilik, odur kişilik. Səbinə nəyin peşindədir? Hansı aşağıdan yuxarı baxa biləcək? Səbinənin ağzı istəyir, dedi. Bəli, Səbinəni, Sənubərin əgər qarşısına onun ağzını gündə ovan, ona gündə əziyyət verən, onun alimentini, bu qadınlar aliment ala bilmirlər yerlərindən. Səbinə nə tez gəlib yapışıb kasıbın, yazığın, məzlumun, bədbaxtın birindən ki, gəl ginən tez ver ginən. Gedin görüm ala bilirsiniz dördünüzdə. Gedin görüm ala bilirsiniz. Uşağını ala bilmir dalar. Nə var, məzlumu, Molla Nəsrəddinin bir dənə hekayəsi var, bir danası qaçır, üzr istəyirəm eyniləşdirmə apardığıma görə. Bir danası qaçır, gəlir evdəkini döyür, deyir evdəkini niyə döyürsən, deyir, bə hansını döyüm, o qaçıbdır. Yəni biz elə, yaxşı, bu məzlumdursa, yazıqdırsa,
nə var o ərazi müvəkkilləri tez bazar yapışacaq yaxasından. Əfələn kəsin oldu, yazığım birdir. Get gətir cəlb eləyə məsuliyyətə. Cəlb eləsin onların ərini. Cəlb eləsin bunların ərini məsuliyyətə. Zaur, zaur, cəzə verin. Gəlin, bir gəlin. Gəlin biraz obyektiv yanaşaq. Sən Uber ayağını qaldırıb göylərə qoymasın. Sən bunu bər bilsin ki, sən Uber bilsin ki, həyatı boyu o xarakterlə nə onun qarşısına mələk çıxası deyil, nə də bunun qarşısına mələk çıxası deyil. Sən Uber, papağını qoy qabağına, yaxşı-yaxşı fikirləş, mən sənin yolunu gözləyirəm.